Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Bugün saat 19:00 radələrində metronun sahil stasiyasında gərgin anlar yaşanıb. Redaktor az xəbər verir ki, sərnişinlərin Modern Az'a verdiyi məlumata görə, İçəri şəhər Həzi Aslanov istiqamətində hərəkətdə olan qatarda anidən nasazlıq yaranıb. Belə ki, qatar İçəri şəhərdən sahilə doğru hərəkətdə olarkən müxtəlif səslər eşidilməyə başlayıb. Bu zaman sərnişinlər arasında panika yaşanıb. Sahil stansiyasında sərnişinlərdən dərhal qatarı tərk etmələri xahiş olunub. Daha sonra qatar depoya yola salınıb. Xəttə əlavə qatar buraxılıb. Bununla belə qatarlar arası intervalda ləngimə yaranıb. Bakı Metropoliteni QSC-nin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov ictimaiyyətə məlumat veriləcəyini açıqlayıb.